Təsəvvür edin ki, iki eyni yaxud əks işarədə yükləndən ibarət bir-birindən müəyyən uzaqlıqda olan elektrik dipolun var. Eləcə də təsəvvür edin ki, bu tipoldan uzaqlaşıram və o qədər uzaqlaşıram ki, artıq dipol mənə kiçik nöqtə kimi görünür. Bu videonun əsas məqsədi dipolun oxunda təxmini bu qədər uzaldıqda ki, elektrik sahəsi üçün ifadə almaqdır. Dipolun oxu dedikdə hər iki yüktən keçən xətt nəzərdə tutulur. Başlamazdan əvvəl belə bir sual verim. Bunu etməkdə məqsədimiz nədir? Çünki biz əvvəlki videolarda da görmüşük ki, əgər başqa bir qrup yükünüz olsa, onda müəyyən uzaqlıqdakı elektrik sahəsi sadəcə radial istiqamətdə olacaq. Yəni nöqtəvi yükün sahəsinə bənzər olacaq. Lakin iki dipolun yaratdığı sahə fərqlidir. Belə ki, bu sahə xətləri hər hissədə sahənin necə olacağını göstərməyə kömək edir. Əgər bir dipolun müəyyən uzaldığıdır ki, digər bir dipolla necə əlaqədə olduğunu tapmaq istəyirsinizsə, onda bu bir qədər kimya ilə əlaqəli olacaq. Çünki bir çox kimya molekulları əslində dipollardan ibarətdir. Deməli onda buna riyazi olaraq yanaşmalıyıq. Ona görə də bu videoda həmin ox üzərində riyazi ifadəni tapmağa fokuslanacaq. Gənə şəklə yenidən keçiləcək və elektrik sahəsi üçün ox üzərində hansısa bir nöqtə seçəcək. Gəlin bu nöqtəni götürək. Buradakı nöqtəli xətlər dipoldan uzaqlaşdığımızı göstərir. Buradan dipola qədər məsafə isə r-dir. İndi isə əsas sual budur ki, r-i haradan harakimi götürməliyəm? Bu yükdən bu yükə kimi, bu yükdən bu yükə kimi, yoxsa mərkəzdən nəzərə almalıyam? Bir çox kitablar belə götürür. Çünki belə daha problemsiz olur. Artıq mən kitablara uyğun etməyəcəyəm. Yəni mərkəzdən götürməyəcəm. R-i buradan nəzərə alacağam. Ona görə ki, dipoldan çox uzaqda olduqda R-i bu yükdən yoxsa bu yükdən götürməyiniz, yaxud mərkəzdən hesablamağınız fərq etmir. Çünki uzaqlaşanda dipol nöqtə kimi görünür və sonda cavab R-i haradan götürməyinizdən asılı olmayacaq. Hər halda ən cavabı almalısınız. Gəlin başlayaq. Deməli, buradakı sahə intensivliyini bilmək istəyirəm bə əlimizdə 2 yük var. Onda superpozisiya üsulunu istifadə edə bilərik. Belə ki bu ikinin ayrı-ayrılıqda intensivliyini tapırıq. Sonra bu ikinin intensivliyini tapırıq. Daha sonra isə onları vektorial olaraq toplayacağıq. Əvvəla gəni vektorlara çəkək. Bu nöqtədə bu ikinin sahə intensivliyi hansı istiqamətdə olacaq? Xatırlayansınızsa, intensivlik 1 kloan yüke təsir edən qüvvədir. Deməli Əgər bura 1 kloan yük qoysam, onda o müsbət yük tərəfindən itələdəcək. Deməli, müsbət yükün sahə intensivliyi sağa istiqamətlənəcək. Gəlin bunu böyük Y müsbəti ilə işarələyək. Mənfi 2 isə 1 kloan yükü özünə cəzb edəcək. Deməli, mənfi üçün sahə intensivliyi bu istiqamətdə olacaq. Buna isə Y mənfi deyək. İndi isə 2-nin intensivliyi onların vektor cəmi olacaq amma əks istiqamətdə olduqlarından onları fərqlə tapacaq. Növbəti sual budur ki, onları çıxdıqda sizcə nə baş verəcək? Sizcə intensivlikdə bir-birini tarazlaşdıracaq, yoxsa yox? Videonu dayandırıb bu barədə düşünün. Mənim ilk düşüncəm bunlardır ki, P nöqtəsi dipoldan çox uzaqdadır. Yəni P - Q və müsbət Q-dan demək olar ki, eyni uzaqlıqdadır. Və məsafə Eyni olduğunda intensivliklər də eyni olacaq. Deməli ixtisar olacaqlar. Amma bu yanlışdır. Çünki belə olsaydı, onta intensivlik hər yerdə 0 olardı. Amma bilirik ki, intensivlik hər yerdə 0 deyil. Yəni haradasa elektrik sahəsi mövcuddur. Bu o deməkdir ki, kiçik məsafələr bənə əhəmmətlidir və onları nəzərə almalıyıq. Görürük ki, P nöqtəsi müsbət yüklə müqayisədə mənfi yükə daha yaxındır. Ona görə də mənfi 2-nin intensivliyi müsbət 2-nin intensivliyindən bir qədər böyükdür. Nəticədə tapırıq ki, yekun intensivlik bu istiqamətdə olacaq. Bu yekun sahə intensivliyi olacaq. İndi isə gəlin yekun intensivliyin nə olduğunu tapaq. Deməni superpozisiya üsuluna əsasən mənfi e böyük olduğundan yekun intensivlik mənfi 3-ün intensivliyi çıxılsın məsfas yükün intensivliyi olacaq. Biz bir ölçülü sistemdə işlədiyimizdən vektoriallığını nəzərə almaya bilərik. Sadəcə onları çıxsaq cavabı tapacağıq. Mənfi 2 intensivliyi nəyə bərabərdir? Bidirik ki, nöqtəvi yük intensivliyi k q bölünsün r kvadratı olacaq. Videonu yenidən dayandırıb özünüz həll etməyə çalışın. Gəlin birlikdə həll edək. Əgər təkcə mənfi yükün intensivliyini nəzərə alsaq, kQ bölünsün r kvadratı olacaq. r isə buradan bura kən məsafədir. Bəs müsbət yükün intensivliyi nəyə bərabərdir? O, kQ bölünsün buradan bura qədər olan məsafənin kvadratı, yəni r toplansın d-nin kvadratı. Maraqlısı isə budur ki, xatırlayırsınızsa d r-dən çox kiçik idi. Çünki çox uzaqlaşmışdıq onda burada dərin nəzərə almaya bilərəm. Yəni deyə bilərəm ki, R er toplansın. D R er ilə demək olar ki, eyni şeydir. Əslində deyə bilmərəm. Çünki belə etsək, bunlar eyni olacaq və ixtisar olunaraq 0 olacaq. Ona görə də fərziyyəyə irəli sürərkən diqqətli olmalısınız. Bu o deməkdir ki, fərziyyəyə başlamazdan əvvəl ifadəni bir qədər də sadələşdirməliyik. Növbəti olaraq k köçü ortaq olduğundan k köynü mötərizə xaricində çıxara bilərəm. Onda mötərizə daxilində 1/r kvadratı çıxılsın 1/r toplansın d kvadratı alınır. Hətta biraz da sadələşdirə bilərəm. Əgər ortaq məxrəcə gətirsəm, onda r kvadrata vurulsun r üstəgə d kvadratı. Surətdə isə r üstəgə d kvadratı çıxılsın r kvadratı alıram. Daha sonra isə Məntəzənə açıla bilərik. Onda r kvadratı üstəgəl d kvadratı üstəgəl 2rd çıxılsın r kvadratı bölünsün r kvadratda vurulsun r üstəgəl d kvadratı alacağam. Bu halda r kvadratlar ixtisar olunacaq. İndi isə görək bu fərziyyəni işlədə bilərikmi? Bunu məxrəcdə işlətsəm d-ni saymaya bilərik. Çünki r üstəgəl d r-inə demək olar ki, eynidir. Onda r kvadratı vurulsa r kvadratı alacaq. Hansı ki r üstü 4-ə bərabərdir. Bu isə mümkündür. Çünki nəticədə 0 almıram. Yəni 0 almadığınız müddətcə fərziyənizi işlədə bilərsiniz. Deməli məxrəcdə r üstü 4 alacaqam. Bəs surətdən alınacaq. Belə ki surətdə t kvadratı və 2r də var. Məlumdur ki d kvadratı 2r-dən çox kiçikdir. Gəlin bir nümunəyə baxaq. Deyək ki, R100-dür və D-si 0.1-dir. Onda D kvadratı 0.01, R vurulsun D isə 10 olacaq. Belə ki, 10 0.01-ə nəzərən çox böyükdür. Deməli, D kvadratını nəzərə almaya bilərəm. Onda sürətdə 2R-ni alıram və R-lərdən bir ixtisar olunduğundan məxrəcdə R qopu alınır. Beləliklə Yükün intensivliyi 2k vurulsun q vurulsun d bölünsün r er kubu alınır. İndi də deyə bilərsiniz, nəyə görə əgər burada birbaşa dəyini nəzərə almasaydıq, 0 alardıq. Çünki burada hər iki hissəni nəzərə almadığımızdan bütöv sürət 0 olmuş olardı. Ancaq sadələşmə apardığımız üçün bu hissəni saxlayıb digərinə sirmə imkanı qazandıq. Beləcə fərziyyəmizi tətbiq edə bildik bu isə dipolun oxunda sahə üçün əldə etdiyimiz riyazi ifadədir. Amma görək bunu anlaya bilərikmi? İlk olaraq intensivliyin r-dən aslı olduğunu diqqət yetirməyinizi istəyirəm. 1/r² o deməkdir ki, dipol sahəsi 1/r² olan radial sahədən daha tez yayılır. Əgər geriyə qayıdıb dipol şəklimizə baxsaq, bunu radial sahə ilə müqayisə etdikdə xətlərin özündən də görürsünüz ki, Dipol sahə xətləri daha uzağa getdikcə, dipol sahə xətləri radyan sahə xətlərinə nəzərən bir-birindən daha tez uzaqlaşır. Radyal və dipol sahələri arasında gördüyümüz ikinci əsas fərq isə budur ki, radyan sahə intensivliyi ancaq yequn yükdən asılıdır. Yəni bu dipol olmasaydı, onda yalnız yükdən asılı olacaqdı. Amma dipol sahə intensivliyi isə üçünə onlar arasındakı məsafənin hasilindən asılıdır. Əgər başqa bir dipolum olsaydı, yaxud eyni dipolda məsafəni 2 dəfə artırıb yekun qiymətini yarıya endirsəydim, hasil eyni qalacaqdı. Deməli, uzaqlaşsan belə dipol eyni kimi görüləcəkdi. Deməli, dipolun dayanıqlığı təkcə yük və məsafədən yox, onların hasilindən asılıdır. Yəni hasilin qiyməti dipolun dayanıqlığını təyin edir. Bu səbəbdən həmin bu halına dipol momenti deyilir. Hansı ki P ilə işarə olunur. Nəhayət ox üzərində intensivliyin ifadəsini yaza bilərik. 2 vurulsun klon sabiti k vurulsun P bölünsün r kubu. Belə bu sahə intensivliyinin istiqaməti necədir? Gördüyünüz kimi burada sağ tərəfdəki hər yerdə intensivlik sola doğru olacaq belə sol tərəfdə necə? Sahə intensivliyi yenə də sola doğru olacaq. Çünki müsbət yük tərəfindən cəzb olunacaqsınız. Əgər şəkildə geri qayıtsaq, görürsünüz ki, ox üzərində hər yerdə intensivlik sola doğrudur. Elə bu səbəbdən dipol momentinin istiqaməti həmçinin sola doğru olacaq. Yəni dipol momenti mənfi yükdən müsbət yüklə doğru istiqamətlənəcək və ox üzərində sahə intensivliyi Dipol momenti ilə vektoriyal olaraq ən istiqamətli olacaq. Bundan başqa, əgər dipolun daxilinə baxsınız, intensivlik müsbətdən mənfiyə doğru yönələ bilər. Yəni dipol momentinin əks istiqamətində ola bilər. Ancaq unutmayın ki, bu dipoldan uzaq məsafə üçün nəzərdə tutulub. Yəni dipola baxdıqda onun daxilindəki yox, ondan uzaqdakı intensivliyi nəzərə alırıq.